Əziz dostlar, yeni ilinizi Cənnət Bağı Altağacda qarşılayın. 31 dekabrdan 2 yanvara dək nəzərdə tutulan bayram şousuna qatılmaqla gələn ilinizi daha maraqlı qarşılayın. İstirahət mərkəzim bunun üçün sizə müxtəlif imkanlar yaradır. Qiymətə bir dəfə şam yeməyi, səhər yeməyi, otelin əlavə xidmətlərindən istifadə daxildir. Bayram axşamı Vaqif Şıxəliyev, Natəvan Həbibinin çıxışı gələn qonaqları sevindirəcək. Bayram proqramında uşaqlar üçün xüsusi güzəşlər də var. Bu güzəşlərlə bərabər onları şən əyləncə və hədiyələr gözləyir. Rezervasiya üçün 012 492 5020 07 492 5020 nömrələri ilə əlaqə saxlayın.